A ve B çoxluqlar üçün A ile B'nin fərqinin elementleri sayının 8'e, B ile A'nın elementleri sayının fərqinin 6'ya və A ile B'nin kəsişməsinin elementleri sayının 3'e nisbəti bərabərdir. Burada biz N, A, fərq B'ni 8K, N, B fərq A'nı 6K və N, B kəsişir A'nı isə 3K ile ifadə edə bilərik. İrvin diagramında bunları yerleştirsək, deməli 3K, 8K və 6K ile qeyd etsək, bu A, bu da B çoxluğu olarsa, A ile B'nin elementleri cəmi 40'dır. Yəni 8K ile 3K'nın cəmi 11K A'nın elementleri, 3K ile 6K'nın cəmi 9K ise B'nin elementleri cəmidir. Və bu cəm 40'a bərabərdir. 20K bərabərdir 40 olduğu üçün, K bərabərdir 2 alır. Bizdən A ilə B'nin elementleri ümumi birləşmə elementleri cəmini istəyir. Birləşmə isə 8 üstə gəlir, 3 üstə gəlir, 6, yəni 17K olacaq. 17K'da K'nın yerini 2 yazdıqda 17 vurulsun 2, bərabərdir 34 element alırıq.